Köllümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir. Vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur. Vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi bitir, hər şeyi kəsir. O bir havadır. Təhcə bir hava. Vətən havası. Vətən havası. Salam, əziz seyircilər, əziz tamaşaçılar. Xoş gördük sizi. Bir Vətən Havası proqramı ilə siz əzizlərin qulluğunda olacaq. Yaxşı, gözəl, nəğməli bir verilişlə.
Dünyanın başa başında olan soydaşlarımıza buradan öz sevgimizi və məhbətimizi bildiririk. Hər harda ki varsınız, başınıza anlasıq yaşayasınız. Xoş gördük sizləri, əzizlərim. Əziz Günaz TV izləyiciləri, mənim Türk qardaşlarım, soydaşlarım, yenə sizinləyik. Yenə bu gözəl enerjini, bu gözəl musiqidən doğan enerjini paylaşmaq üçün bir gündə sizlərlə bir yerdə yaşayacaq. Bəli, musiqi beynəlxalq dildir. Tərcüməyə ehtiyacı yoxdur. Çünki o insanın özü ilə deyil, ruhu ilə danışır. Musiqi qəlbimizin, eşqimizin, Tanrımızın dilidir. Bəli, bugün də bu dillə sizlə danışacaq. Qəlbimizə, eşqimizə bir enerji verəcəyik. Bu münasibətlə də Yanar bəy, həmişə olduğu kimi mən gözəl sənətkarlarımızı bu gözəl proqramımıza, Vətən Havası proqramına dəvət eləmişəm. İlk öncə həmişə olduğu kimi gözəl sənətçilərimizi tamaşaçılarla tanış eləmək istəyirəm. Dinlədiniz səsini. Çox gözəl səsi, çox gözəl avazı var. Billur bulaq şəffaflığı var o xanımın avazında. Opera və balet teatrın solistidir. Kəmalə xanım Nəsibova. Xoş gəlmişsiniz əzizim. Çox xoşdur sizləri bu gözəl vətən havası proqramında görmək. Çox sağ olun. Səsinizi eşitmək. Gözəl də enerjiniz var. Bizim üçün çox vacib olan şeylərdən biri də səs sənət öz yerində insanın gözəl enerjisi olduğu zaman o enerjini paylaşmaq, o enerjilərini alış var, veriş eləmək nə xoşdur bizə. Biz əsasən də proqramımızı istəyirik bir səmmiyyət üzərində qurmaq. Sənət öz yerində. O səmmiyyət, o səmmiyyətdən doğan enerji, o insanın içində olan o təmizliyi bölüşmək istəyirik, Yanar bəy. Gözəl. Və xanımızın yanında gözəl bəyimiz oturub, həmişə onun gözəl barmaqlarının sehrinə, o gözəl müdrük musiqi alətinin ifadəsidir. Deyərdim, o barmaqların sehrinə düşməmək mümkün deyil, əziz tamaşaçılar. Bu bizim tarımızda dost vəfası, sədaqət hiss eləyirik bu gözəl musiqi alətində. Ataların dəyanətini, anaların həssaslığını, babaların müdrüklüyü var onun səsində. O gözəl musiqi alətində dinləndirəcək bəyimiz Rövşən Qurbanov. Xoş gəlmişsən əzizim. Xoşdur sizləri də burada görmək. Rövşən bəyin yanında da gözəl bir oğlan oturub. Əlbəttə o gözəl bir musiqi alətinin ifaçısıdır. Deyərdim ki, musiqinin atası, dahisi Üzeyir Hacıbəyev demişdir ki, keman insan səsinə ən yaxın olan bir alətdir. Əlbəttə, o bizim içimizin hıçqırtısını, ah nəhaləsini yaşadır bizə, bizə qaytarır. Bizi orada, deyərdim ki, çox gözəl bir xallara, hansısa bir anları düşünməyə vadar eləyir. Və onun, mən deyərdim ki, onun avazında yalqızlığın şikayətini hiss eləyirik. Həm də haqsızlığın etirazını hiss eləyirik. O gözəl musiqi alətində. Onu dinləndirəcək bəyimiz Ceyhun Muradov. Xoş gəlmişsiniz. Çox xoşdur sizləri bir yerdə görmək. Yanar bəy. Mən də xoş gəldim deyirəm əziz qonaqlarımıza, hamısına. Çox-çox xoş gəlmişsiniz. Başınızda vətən havası olsun. Olsun deyirəm. Bəli, əzizim, Kəmalə xanım, istəyirdik bir gözəl musiqi. Baş üstəyir. Ürəyinizdən keçən gözəl tamaşaçılarımıza nə əlmağan eləyəsiz, buyurun. Thank you.
Ağzınıza, hallerinize sağlık. Kemal Efendim, dedik ki opera ve bale tiyatrının solistisiniz. Hansı rolları ifa eləmişsiniz? İstəyirəm tamaşaçılara biraz yaradıcılığı haqqında məlumat verək Kemal xanım. Bilirsiniz, İstəyirəm özünüz haqqında biraz məlumat verək. Artıq 8-9 ilinin akademik opera ve bale tiyatrında çalışıram. İlk səhniyə çıxanda mən Leyli Məcnunla ana opera bale tiyatrında ilk səhniyə çıxan zaman ana rolündə ifa eləmişəm. Məcnunun anası. Bəli, bəli. Çox xırda partiyadır. Amma yani, bəli, ilk o möhtəşəm zalda istəyir balaca, istəyir böyük, gənc adam, bir xanımın birinci dəfə çıxmağı, o cür oxumaq, özü də o da böyük opera. Nə olsun, sizin obraz var, xarakter var, gənc xanımın ana obrazı olmaq. 8 il bundan öncə yəqin ki də subay idiniz, ailə qurmamışdınız. Yəni çətin bir şeydir. Əlbəttə o hissi dadmayan adam o hissi tamaşaçılara yaşatmaq özü çətindir. Sonra get-gedə artıq başqa gəlin qayası oldu. Bilirsiniz ki çox gözəl bizim bəstəkarımız Şəfiq Axundov. Bəli, çox gözəl tamaşadır. Ruhu şad olsun deyirəm. Çox böyük bəstəkardır. Mən həmişə Şərqin ilk sözü vurğulamaq istəyirəm ki, yəni tanış müğənnilərlə, sənətçilərlə həmişə danışanda deyirdim ki, canlı karifeydir istifadə eləyin. Bəli, ondan. Bəli, çox düz deyirsiniz. Yəni öz yerinə bəstəkar mahnıları öz yerinə, xalq da, xalq musiqilərimiz, yəni muğamlarımız öz yerinə canlı canlı karifeydir. Gedin ayrıca özünüzə məxsus oradan musiqilər yazdırın. Nə ömrü qalacaq ki, nə ömrü var ki, yəni belə çox bir iki dəfə vurğulamışam o şeyi. Yəni ki, həqiqətən böyük bəstəkar idi. Çox düz deyirsiniz. Bu Şərqdə Şərqin ilk opera qadın opera yazanı Şəfiqə Axundova. Yəni çox gözəl, çox içli xanım idi. Bəli, bəli, çox böyük sənətkar, bəstəkar deyərdim. Bəli, sənətkar elə deməyiniz. Bəli. Yəni orada gəlin qayası rolunda əmi qızı var. Əmi qızı rolu balaca, o da balaca partiyada. Onu da oxumuşam. Nə gözəl, nə gözəl. Arşın Malan operasında Sənəm xalanı. Sənəmi oynamışsınız. Bəli, amma çox xarakterini, gözəl bir rolda. Bəli, çox çətin o da. Qulluqçu. Qulluqçu oldu da orada Sənəm yoxsa hansı idi? Sənəm yox. Sənəm. Üzr istəyirəm, Sənəm. Əskərin xalası rolunda. Aha, Əskərin xalasını oynamışsınız. Üzr istəyirəm, Cahan xala. Orada qulluqçu oldu mənim. Boşuma gəlir. Özü də Gülyaz xanım ifasına mən ona baxmışdım. Düzdür, çox gözəl. Deyirəm, müğənninin, baxmayın, bir var sırf aktyor məktəbini qutararsınız. O da müğənnin. Onu o qədər gözəl ifaçı. Çox gözəl ifa. O qədər gözəl oynamışdı. Mən o roluna baxdım. Dedim, əhsən Gülyaz xanıma. Obrazı o qədər, o baməzəliyini, o gözəli, o ümumiyyətlə xarakteri o qədər gözəl vermiş. Mən ona görə dedim ki, görüm o rol oynamışsınız. Cahan xalanı. Cahan xalanı. Cahan xala da yəni özünə görə məxsus xarakteri var. Nə gözəl. Əsgərin xalası. Xal, da. Onu, hal-hazırda işlədiyiniz bir şey var mı? Hal-hazırda yəni ki... Nə üzərində işləyirsiniz? Fərq eləməz rol, mahnı.
Heç biri, hansısa bir proyekt, neysedir? Çoxdur, yəni teatrda işləyirsənsə, hamı orada işləyir, fəaliyyətdədir. Sən də məcbursan ki, məcbur yox, həvəsə gəlirsən. Əlbəttə. Sevirsən ki, nəsə hazırlayıb. Nə işləyirsiniz indi? Biz Allah qoysə bir diskimiz var, yəni onun inşallah... Bəstəkar, muğam olur. Bəstəkar da bunun orada var, muğam da, üçlük də var, ansambl. Hər bir şey, yəni qarşıq janrda işləyirsiniz. Sizə ancaq uğurlar arzulaya bilərəm, gözəl xanım, gözəl Kəmalə xanım. Mən istəyərdim ki, verilişimizin formatı olaraq sizin tək bir avazınıza musiqisiz qulaq asardım. Ən sevdiyiniz musiqidən bir parça fərq eləməz, muğam da ola bilər, bəstəkar mahnısı, xalq mahnısı, ürəyinizdən keçən bir musiqini istəyərdim tək səsinizlə. Bilirsiniz, mən ən sevdiyim opera Leyli Məcun operasıdır. Və Leyli rolu da çox çətin roldur. Onu mən deyərdim ki, Zeynəb xanım, Rübabi xanım. Çox böyük sənət qalan. Yəni, elə oxuyub ki... Nəzəkət xanım. İndi hal hazırda. Hətta tamaşaçılara bir söz demək istəyirəm. Siz Nəzəkət Temurovanın hal qarşınız Nəzəkət xanımın, gözəl xanımız, bülbül səsli xanımız deyərdim. Özə çox gözəl, belə xarakterə malik olan bir xanım. Mən onu çox sevirəm. Sənətini də sevirəm. Onun xarakterini, xasiyyətini də sevirəm. Bizim proqramda da olub. Baxırsa da, baxmırsa da salamlarınızı söyləyirik, can sağlığı arzulayırıq. Kəmalə xanım da Nəzəkət xanımın tələbəsidir. Nə qədər gözəl, yəni mən özüm ondan fəxr elərdim. Yəqin ki, siz də öz müəllimlərinizdən fəxr eləyirsiniz. Təbii ki, biz də fəxr eləyirik. Bəli, yəni sözünüzün ortasında sözünüzü kəstim, amma yeri gəldi, vurguladım. Buyurun, əzizim. Hal-hazırda, yəni bugünkü devr üçün Nəzəkət xanım, Aygün xanım, Bayramova çox gözəl ifa eləyirlər Leyli Məcnunda, Leyli obrazını. Mən istəyərim bir parça Leylidən bir ağız, birinci pərdə. Arzumuzdur yəqin ki, onu oynamaq. Yəni, hamı bütün xanəndələrin arzusudur. Bildiyiniz kimi, yəni ki, opera teatrında ən gözəl tamaşalarımızdan biri Leyli Məcun operasıdır. Mən də orada çıxış edirəm, sevdiyim operalardır. Və istəyərdim Leyli Məcun operasından. Amma yəqin ki, də arzunuzdur. Arzumuzdur, bütün xanəndələr sevir. Hər bir opera, balet teatrında çalışan sənətçinin demək olar ki, pik əsər deyərlər də. Onun o Leyli rolunu oynamaq həm arzudur, həm də gözəl bir işdir. Həm də böyük bir işdir. Çox çətin. Bəli. Çətin. Uğurlar diləyirəm. Oradan bir parça birinci pərdədən görürüm. Buyurun, nə xoş. Dur, verdin. Eşki dam ilə giriftar olalı, zar olmam. Nə bəladır ki, ona böylə giriftar olubam. Qüdrətim yox ki, qılam kimsəyə şərhi qəmdir. Öylə ki, arizəyim hicr ilə bimar olubam. Olubanım. Bir ağız. Çox sağ olun. Təmləndi ama. Bu hansı səhnədir? Bu birinci görüş səhnəsidir. Həmşə, ümumiyyətlə, sənətçilərə deyəndə ki, Leyli Məcnundan ümumiyyətlə də oynadığı həmşə Şam pərdəsindən ən çox oxuyurlar. Ona görə dedim ki, bu birinci görüş gözəl olsun. Yanar bəy, mən istəyirəm keçid eləyək sizə. Xanımız biraz dincəlsin. Həmşə olduğu kimi, necəsiniz? Yaxşıyam, sağ ol, çox şükür. Nəsə, bugün biraz keyfiniz yoxdur, deyəsin. Yox, hər şey qaydasında, çox şükür. Nə gözəl, istəyirik sizi dinləyək. Yaşı, çəkib, gözlə. Bugünkü gözəl proqramımıza nə hazırlamışsınız? Təbrizin haq səsi. Of, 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 of. Təbrizin haq səsi bir də ucalarsa, nə olar? Thank you.
Yaran sehendim savalandan sorurum. Erdebil, Urmula, Zencan, Hemedan'dan sorurum. Milmuğan'dan, Başı Dağlıq, Qarabağ'dan sorurum. Bu kül altındaki köz bir de od olsa ne olar? Tebriz'in haksası bir de ucalarsa ne olar? Elimin haksası bir de ucalarsa ne olar? Tebriz'in Settar Bağır Xanı Mir Cəfəri var. Savalan yer ucalar, sağ günü günün yeri var. Bak sen heybətinə, lap özü tək şairi var. Qoca Heydər babanın səbri daşarsa nə olar? Elimin haqsası bir də ucalarsa nə olar? Tebriz'in haqsası bir də ucalarsa nə olar? Məktəbim taxtalanıbdır, açılıbdır sağlar. Kimliyim tapdalanıb, min cürə betan yağlar. Yasaq olmuş bu dilim, az qala kökdən dağlar. Şubunizmə zülmə üsyan, olarsa nə olar? Qəlbim haqsası bir də ucalarsa nə olar? Təbrizin haqsası bir də ucalarsa nə olar? Zərim laldı yenə birləşib üsyan salacaq. Zalimi məhv eləyib bir yeni devran quracaq. Onda azadlıq olub heç nə yasaq olmayacaq. Şahbaşından günə qalqım bacalarsa nə olar? Elimin haqsası bir də ucalarsa nə olar? Haksası bir de ucalarsa ne olar? Elimin haksası bir de ucalarsa ne olar? Mən haqqdan iman elərəm. Xalqın uğrunda şirin canımı qurban elərəm. Düşmənim bağrına bu sözlər peyşan elərəm. Şanlı bayraqla yenə ərk ucalarsa nə olar? Həbzin haqsası bir də ucalarsa nə olar? Elimin haqsası bir də ucalarsa nə olar? Şanlı bayraqla yenə ərk ucalarsa nə olar? Yaşayasınız. Çox sağ olun. Ürəyimdən bir gözəl bir şeir keçdi. Sərhəd və ürək. Bir uçaydım bu çırpınan yelinə. Bağlaşaydım dağdan aşan seni. Ağlaşaydım ayrı düşen eliyle. Bir göreydim ayrılığı kim saldı. Ülkemizde kim kırıldı, kim kaldı. Bir kuş kanat çalıp keçir sərhədi. Uçub qanatlanmaq istəyir ürək.
Baxıram könlümdə o tay həsrəti. Baxıram dərindən kök sötürərək. Fikrim də o quşdakı elə bu zaman. Uçur gah bu yana, gah da bu yana. Qəlbimdə deyirəm, salam bu taydan. Salam o taydakı Azərbaycana. Yox, yox, kövrəlmirəm mən bu halımla. Qaşlarım hiddətlə çatılır hərdən. Bəzən iki kəlmə dərdin alımla. Araz sularında yalvarıram mən. Lakin nəsillərim qarğadı sənə. Səs gəldi o taydan, o taydan Araz. Sən axdın, sən axdın, sən axdın yenə. Səndə kimlər axdı de Ayxan Araz. Nə tanıyan oldu, nə bilən oldu. Nə adı çəkildi adlar içində. Dost yasa batanda düşmən şad oldu. Yandı odlar yurdu, odlar içində. Otaya baxıram, Təbriz hardadır. Bu dağın havası o dağlardadır. Ayrılan kəndlərin adı da birdir. Ayrılan suların dadı da birdir. Təbriz bir ağ saçlı anamdır mənim. Anamın üzünü göstərin mənə. Təbriz qara saçlı sonamdır mənim. Sonamın hüsnünü göstərin mənə. Tarixdə mənim də bir vaxtım olub. Həmin qoca Təbriz paytaxtım olub. Bu da bir tarixdir. Gəlib bu axşam Təbrizi bu taydan haraylayıram. Birdir bu millətin dərdi, möhnəti. Birdir əzəl gündən bu duz, bu çörək. Baxıram könlümdə o tay həsrəti. Sərhəd ayırsa da ayrılmır ürək. Sərhəd ayırsa da ayrılmır ürək. Bəli, əzizlərim. Sərhədlərimiz ayrı olsa da çox sağ olun. Ürəklərimiz birdir. Canlarımız, ruhumuz birdir sizinlə. Sağ olun, Kəmal bəy. Siz də sağ olun, Dirəm. Siz də sağ olasınız. Come on.
Oxşadıram yarım məni Çəkmək rəşkin odun Oxşadıram yarım mənim Aman Bir səvadın Belə bir səvadın canını almağa qəstim varsa O mənim Bir dəfəlik çək gözəlim Çox yanmışam, başına çox dolanmışam Oduna çox yanmışam, başına çox dolanmışam Yolunda dayanmışam, yar gəldi, yar gəldi, yar gəldi Yolunda dayanmışam, yar gəldi, yar gəldi, yar gəldi Özünə özüm qurban, sözünə bu sözüm Sözüne bu sözüm kurban Gözüne gözüm kurban Yar geldi, yar geldi, yar geldi Gözüne gözüm kurban Yar geldi, yar geldi, yar Dur gəl nazlana, nazlana Bala nazlana, nazlana Aşıqından küsən gözəl Aşıqından küsən gözəl Dur gəl nazlana, nazlana Bala nazlana, nazlana Dur gəl nazlana, nazlana Yarım nazlana, nazlana Balam nazlana, nazlana Hanım nazlana, nazlana Çətin deyib güləm Sən gəlməsən özüm gəlməm Sən gəlməsən özüm gəlməm Dur gəl nazlana, nazlana Bala nazlana, nazlana Sən gəl nazlana, nazlana Yarım nazlana, nazlana Hanım nazlana, nazlana Gülüm nazlana, nazlana Sən gəl nazlana, nazlana Hanım Yarım nazlana nazlana Canım nazlana nazlana Sen gel nazlana nazlana Göğünüzde kızıl güneş Köksünüzde rahat nefes Çevrenizde el, aile Arkanızda dost olsun. Evlerinizde birlik,
süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Üzünüzdə sevinç, sözünüzdə cəsarət, yolunuzda uğur, həyatınızda əmniyyət, bahçanızda gül, çiçək, başınızda, başımızda vətən havası olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, gözlərinizdə həyat, başınızda vətən havası olsun. Sağ olun əzizlərim. Sağlıqla qalın. Salamat qalın.